Magistratura səviyyəsi üzrə ali təhsil müəssisələrinə elektron qeydlə bağlı əvvəlki videolarda ətraflı məlumat vermişəm. Lakin yenə də namizədlər qeydlə bağlı problem yaşayırlar. Həm problemləri aradan qaldırmaq üçün 146 çağrı mərkəzi təhsil nazirliyindir və eyni zamanda qeydlə bağlı WhatsApp nömrəsi istifadəyə verilmişdi. Ola bilsin 4 gün ərzində, yəni bayram günlərində namizədlər problem yaşayırlar. O problemləri aradan qaldırmaq üçün magistratura səviyyəsi üzrə alternativ qeydiyyat mərkəzləri yaradılmışdı. Siz qeydiyyatla bağlı problem yaşasanız, aşağıda qeyd olunmuş rayon və şəhərlərdə yerləşən məktəblərə yaxınlaşaraq sualları zad edə və sizə onlar qeydiyyatla bağlı kömək göstərəcəklər. Və bayram günlərində həmin mərkəzlərin fəaliyyət göstərilməsi nəzərə tutulubdur. Bundan başqa namizədlərə məsləhət görürəm ki, Təhsil Nazirinin rəsmi Facebook səhifəsini izləsinlər. Ətraflı məlumat orada da qeyd olunur və siz suallarınızı orada şərh bölməsində qeyd edə bilərsiniz. Sizin suallarınıza cavab verilir. Və portal EDOS saytından daxil olaraq biz öz müraciətimizə baxa bilərik. Və burada xidmətlər bölməsindən ali və orta ixtisas təhsil müəssisələrinin təhsilinin qeydiyyatı. Və biz müraciət etmişik ki, artıq müraciət baxış mərhələsindədir. Təhsil müəssisəsi sizin sənədlərə baxır. Əgər hər hansı bir problem varsa, sizə geri dönüş edilir və həmin sənədlərin, məsələn, həmin sənədlərdən problemlərdən qaldırılmasını sizə bildirir və siz yenidən müraciət edirsiniz. Və problem yoxdursa, daha sonra sizin sənədlər təsdiq olunur və sizə təsdiq mesajı gəlir ki, sizin qeydiyyatınız artıq başa çatmışdır. Ən çox verilən suallardan biri nədir? Salam haqqında arayış. Məsləhət görürəm ki, siz qəbul olduğunuz təhsil müəssisəsi əlaqə saxlayın. Onlar hansı sənədləri tələb edirlər, onları portala yükləyin və bəzi müəssisələr salam haqqında arayış tələb etmirlər. Və tələb edirlərsə, siz qeydiyyatda olduğunuz xəstəxana yaxud da ki, Respublika xəstəxanasına yaxınlaşaraq salam haqqında arayış ola bilərsiniz və bir şey nəzərə çatdırım. Sənədlərin notarial qaydada sürətin təsdiq edilməsi vacib deyil. Siz adi telefonla çəkilmiş şəkilləri portala yükləyə bilərsiniz. Daha sonra ödənişlə bağlı suallar olur. Əgər sizdə ödənişli əsaslar da olsa, yenə də qəbul olduğunuz təhsil müəssisəsi ilə əlaqə saxlayın. Hansı formada və necə ödəmək lazım olduğunu sizə bildirəcəklər və daha sonra ödədiyiniz ödənişin qəbzini yenə də portal az saytında digər xanasından yükləyə bilərsiniz. Daha sonra sizdən tələb olunan birinci şəkili bir PDF-ə yükləyərək, yəni orada qeyd edə bilərsiniz. Məsələn, şəxsiyyətin iki üzünü, yəni arxa və ön üz hissəsini bir PDF-də göndərə bilərsiniz və ya da digər sənədləri. Yəni orada bir problem yoxdur. Qeydiyyatla bağlı yenə də hər hansı sualınız yaransa, şərh bölməsinə qeyd edə bilərsiniz. Suallarınızı cavablandıracağım.